Kiçik yaşlarımdan atam gördüyünüz kimi şairdir və onun şiirlərini biz çap makinasında yazardıq orta məktəbdə. 10 yaşımda mən artıq çap makinasının klaviaturasını bilirim. Bilmirəm, aranızda çap makinasını görənlər olub mu, bilənlər var mı? Hə, maşallah, xeyli insan var. Görməyənlər üçün bir balaca göstərim ki, bu belə bir şeydir. Mən ümidvaram ki, hələ də olmayan yerlərdə var. Məsələn, siz burada görürsünüz, klaviaturası var. Onun klaviaturası kompüterin klaviaturasına yaxındır. Yəni, ona görə mən 1997-ci ildə ilk dəfə kompüterlə ilk ünsiyyətdə olanda çətinliyim olmadı. Yəni, düzdür, onun proqramları, planları yeni idi mənim üçün, amma klaviaturanı çox sərbəst şəkildə istifadə edə bilirdim deyə mənim üçün çətinliyim, yəni, böyük çətinliklə üzləşmədim. Mən indi bugün sizə kompüterdən danışmayacağım. Mən bugün sizə artıq dünyada virtual sərhəd qoymamış internetdən danışacağım. Qısa şəkildə bu internet bizə nələr verdi, bu internet bizə nələr gətirdi. Bizim Xəzər Universitetinin gözəl tələbəsi zəkanı qeyd elədi. Bəli, Allahın insanlara verdiyi ən böyük nemət zəkadır. Amma biz zəkamızı nə qədər faydalı şəkildə istifadə edirik və biz internet barədə nə qədər məlumatlıyıq. Yəqin ki, hər biriniz internetin hansısa açarlarından istifadə edərək internetdə axtarışlar edirsiniz, xəbər saytlarına girirsiniz, sosial şəbəkələrdən istifadə edirsiniz və s. və ilaxirə. Bizə elə gəlir ki, bu həddindən artıq böyük bir həcmdə məlumatdır ki, internet məkanında yerləşdirilmişdir. Əslində, internet məkanını biz, mən sözün düzü, biraz buzdağı ilə, yəni iceberglə müqayisəli şəkildə sizə çatdırmaq istədim ki, bir balaca aydın olsun bizə. Deməli, bunu mütəxəssislər interneti 4 səviyyə bölür, internet məkanını bütövlükdə 4 səviyyə bölürlər. Birinci səviyyə icebergin görünən tərəfidir, buzdağının. Hamımız onu çox asanlıqla uzaqdan görə bilirik, gəmilər və s. Bir də icebergin bilirsiniz, görünməyən tərəfləri var. Icebergi elə o məşhur Titaniki yox eləyən bu iceberg oldu. Onun görünən tərəfində dediyim kimi sosial şəbəkələr, xəbər saytları, Google, Yahoo, Yandex və s. kimi arama, axtarış alətləri falanları ki, bunları biz hamımız istifadə edirik. Və təsəvvür eləyin, bizə elə gəlir ki, Google o qədər böyük bir məkandır ki, orada siz bir dənə sözü verəndə sizin qarşınıza çoxlu sayda məlumatlar çıxır. Və Google hər 8 gündən bir bu məlumat bazasını 2-yə artırır. Təsəvvür eləyin ki, bugün Google-da, mən sizə misal üçün deyirəm, əgər 4 səhifəlik bir məlumat varsa, 8 gündən sonra bu 4-ü 4-ə vuranda neçə eləyir? 16. 4-ü 16-ya qalxır və növbəti 8 gündə 16-nı vur 16-nı 132-yə qalxır və s. və ilaxırı. Amma gəlin görək, bu bütövlükdə birinci səviyyə, buna surface web deyirlər, ingilis dilini bilənlər, yəni səthdə olan, baxın, onun səthidir, buzdağının səthidir, o görünən hissəsidir. Bu internet məkanında sizcə təxminlərinizlə neçə faizi tuta bilir? Çox sağ olun, bəli, maksimum 10 faizi. Mütəxəssislər deyirlər ki, maksimum o boyda Google, o boyda xəbər saytları və s. Və bu surface webdə olan məkanları biz alırıq. Məsələn, mən Azərbaycan İngilis Dili Müəllimləri Birliyinin rəhbəriyəm. Bizim saytımız var, azeta.az. Mən bu saytı ödənişli, yəni təşkilat olaraq biz almışıq və hər il bunun üçün ödəniş edirik. Və bunun .com var, .org var və s. və ilaxirə. Hər ölkənin də özünün kiçik şəkildə .tr Türkiyə, .uk Böyük Britaniya və s. Növbəti gəlir buzdağının görünməyən hissəsi. Buna, deməli, bu ikinci səviyyədir. Adını veriblər Bergi Web. Yəni, buradakı səviyyələr artıq indekslənməyən. Yuxardakıların indeksi var. Mən dedim, onlar məlumdur internet məkanında. Amma bunların indeksləri yoxdur. Və bunların böyük əksəriyyəti 18 yaş üzərindədir. Və çox-çox üzr istəyirəm, onun məzmunu isə pornografik, əxlaqi dəyərləri həddindən artıq aşılanmış, aşağı olan məlumatlar yerləşdirilir həmin sahədə və mən biraz bastım, faizi də gəldi. Görürsünüz, 10 faiz o təşkil edir, 10 faiz bu təşkil edir, 10 faiz faydalıdır, 10 faizi faydasız təşkil edir. Deməli, Allahın verdiyi zəkanı biz insanlar necə də, yəni, necə deyim, bədbəxtcəsinə pis-pis şeylərdən ötürü biz istifadə edirik. Halbuki internet 1970-ci ildə ABŞ tərəfindən ilk istifadəyə veriləndə bilirsiniz də Pentagon, ABŞ-ın hərbi və
müdafiə sənayesini qüdrətləndirməkdən ötürü istifadəyə vermişdi və sonradan onun imkanlarını görərək dünya internetdən istifadə eləməyə başladı və onun yalnız və yalnız 10%-i yaxşı məqsədlər üçün, bax Allahın verdiyi zəka ilə biz yalnız ona, amma görün o zəkanın 90%-ni biz necə pis şeylərə istifadə edirik. Üçüncü səviyyəmiz bizim deep web, dərin web, dərin şəbəkə adlandıran. Bu biraz da dərinə gedir. İkinci səviyyədə nöqtə onion, birinci səviyyədə dedim nöqtə.com, nöqtə.org, nöqtə.tr və s. İkinci səviyyədə nöqtə onion, ingilis dilini bilənlər yəqin bilər onion soğan deməkdir. Soğan da acıdır, göz yaşardır və s. Bəlkə də o yaşartdığına görə o ikinciyə o çıxışla çıxmaq mümkündür. Üçüncüdə isə proxy səviyyəsi, tor səviyyəsidir və mən sizə deyim ki, üçüncü səviyyə hələm iqidin işi deyil ki, o səviyyəyə girə bilsin internetə, ora daxil ola bilsin. Çünki orada həddindən artıq gizli məlumatlar çoxdur, orada həddindən artıq əngəlləmələr çoxdur və sizə deyim ki, məsələn, Firefox-u yəqin bilirsiniz internetdə. Firefox kompüterlərdə o saytlara girməyə avtomatik qadağan eləyir. Yəni, siz adi, normal bir kompüterlə o saytlara əsla girə bilməzsiniz. Bu isə buzdağının daha orta təbəqəsidir və adından da göründüyü kimi, dediyim kimi deep web. Gəlin, baxaq görə bu neçə faizi təşkil edir? 25% isə bu təşkil edir. 10% ara, 25% ara. 10 üstə gəl, 25, bu ikisi birlikdə 35%. Biz özümüz öz əlimizlə dünyamızı məhv edirik, dünyamızı necə kirlədirik. Və sonuncu olaraq dördüncü səviyyə charter web. Yəqin charter reislərini eşitmişsiniz. Hər kəsin özünün reisidir. Uçur təyyarəsi var, buradan ürək istəyən yerə uçur. Charter web də elə bir şeydir. Yəni sizin kompüteriniz var və sizin internet bir məkanınız var və o məkanda hər cürə pisliyi ağlınıza gələn orada pullu killerdir, muzlu killerlərdir. Orada muzlu ordulardır, muzlu əskərlərdir, qadağan olmuş tərkibli filmlərdir, hər cürə pisliklər. Bax bu sonuncu da var və bu sonuncuya əsla və əsla girə bilməzsiniz. Yalnız və yalnız bəlkə onun istifadəçilərinin tanışlığı ilə və s. siz ora girə bilərsiniz və onlar internet məkanında yoxdur. Onları heç kim tapa da bilmir. Baxın, orada sonuncuda görəcəksiniz. Yüksək səviyyəli dövlət casusları hətta burada yerləşir. Vacib səs qeydləri, məsələn, Wikileaks-i bilirsiniz. Wikileaks bir zamanlar buradaydı. Sonra təsadüf nəticəsində üstü necə olursa açıldı, Wikileaks birinci səviyyəyə qalxdı. Və ona görə Wikileaks-də bilirsiniz də gizli səs qeydləri və s. gizli məlumatlar, xüsusilə də dövlət rəhbərləri barədə məlumatlar və s. vardı. Və bu charter webdə onun deməli bir bilgisayar olmalıdır. Bilgisayardan əlavə xüsusi bir cihazdır. Və o da çox bahalı bir cihazdır. Cihazı bilgisayara qoşan kimi həmin məlumatlar bilgisayarda var, amma o şəxsin özünündür. Ha. Məsələn, buradakılar oradakı kimi kimdənsə almırsan sən, kom deyərək, az deyərək, nə bilim nə. Burada sənin özünün şəxsi, necə ki, charter şəxsi təyyarın olur, burada sənin şəxsi saytındır. Kompüterə bağlanan kimi avtomatik məlumat kompüterdədir. Kompüterdən çıxardan kimi dünyanın heç bir yerində heç bir kimsə bu məlumatları əldə edə bilməz. Siz deyəcəksiniz ki, əgər bunları əldə etmək mümkün deyilsə, bizə vaxtımızı alıb niyə bunu danışırsınız? Vaxtınızı sizin əziz dostlar, dəyərli iştirakçılar, ona görə alıram ki, biz bilmirik dünya bizə hara aparır. Asif mənim çox gözəl burada qeyd elədi, VUCA-dan danışdı. Biz bilmirik ki, bu VUCA 10 ilə gələcək, 15 ilə gələcək Azərbaycana və biz bilmirik ki, sabahki bizim gənclərimizi nə gözləyir. Biz, siz gələcək valideynlər olaraq, indiki valideynlər olaraq evladlarınızın internetdən istifadəsindən yəni nəzarət edin, qadağalar qoymayın. Çünki xəstə, həkim qadağa qoyanda xəstə o həkimin qoyduğu qadağaya meyilli olur. Uşağa etmə deyəndə o acıqca edəcək. Uşağa başa salın. Baxın, Asif mənim çox gözəl qeyd elədi. Öyrətmək, ömür boyu öyrənmək. Özünüz ömür boyu öyrənin ki, evladlarınız da sizlə birlikdə addım-addım başımızdan etməkdən ötürü sadəcə etmə kəlməsini istifadə etməyin. Niyə görə etməsin? Bunun o uşaq üçün, gələcəyi üçün onun fəsadları nə olar? Onu mütləq izah edin. Və son olaraq bunu sizə demək istəyirəm ki, bunun sonuncunun charter webin istifadəsi 55%-dir. Və sonda yeni birini tapıblar, Mariana Çuxuru. Mən bunu tapanda internetdə mənə gülməli gəldi ki, acaba bu qadınlar görəsəm, neyiniyib ki, bu hərdə nə pisliyi varsa bizim adımıza yazırlar. Niyə ona, məsələn, Martin Çuxuru demirlər, Mariana Çuxuru deyirlər. Və yaxud da ki, eşidirsiniz, bugün bu qasırğa oldu. Qasırğanın adı nədir? Katerina. Ya niyə Katerina? Niyə Thomas olmasın qasırğanın adı? Katerina olsun. Yəni bu qadınlar həqiqətən də belə dağıdıcı qüvvəyə malikdirlər. Bu qədər pisdirlər. Yəni bu sadəcə ingilislər demiş food for thought-dur. Yəni düşünmək üçün verilən bir şeydir.
və son olaraq və pul dövriyyəsi 2-3 milyard dollardır, təsəvvür edin. Mən ora Bitcoin ona görə yazmıram ki, 2-3 milyard Bitcoin bilməyəcəksiniz nə qədərdirsə. Və istifadə dili 99.9% ingilis dilidir. Əgər siz ingilis dilini qırıq sökük bilirsinizsə, oralara təsadüfən gedib çıxsanız, bataqlıqdasınız. Və ingilis dilini biraz yaxşı bilirsinizsə, texnologiyanın dilini bilmirsinizsə, yenə də bataqlıqdasınız. Və son olaraq, hər şeyin dərini təhlükəlidir. Üzməyi bilsəniz də belə dərin sularda üzməyə qalxmayın. Çünki suyun nə qədər dərin olduğunu bilmirsiniz, boğularsınız. Cahilliyin və cəhalətin verdiyi cəsarət insanları fəlakətə sürükləyir. Eşitmisiniz, yəqin cahil cəsarəti deyilən bir şey var. Cahillər cəsur olurlar, amma onlara sonunda nə gözləyir, heç kim bilmir onu. Və son olaraq, xəyalları olmayanın həyata dair yəni planları, gələcəyi olmaz. Məsələn, mən uşaq vaxtı, mənim xəyalım nə idi? Mənim xəyalım o idi ki, baxın, belə şəkildə auditoriyalara müraciət eləyim, xitab eləyim, universitetlərdə oxuyum, dünyanın müxtəlif ölkələrindən əməkdaşlıq eləyim və s. Mən sovet dövrünün yetişdirməsiyəm. Amma ona baxmayaraq belə böyük xəyallarım vardı və şükürlər olsun ki, atamın dəstəyi ilə, Asif mənim kimi gözəl həmkarlarımın dəstəyi ilə mən bu xəyallarımı gerçəkləşdirə bildim. Və əziz gənclər, əziz dostlar, xəyallarınız mobil telefonun növbəti markasını alacaq qədər bəsit olmasın. Xəyallarınız dünyada iz qoyacaq. Xəyallarınız insanlığa, insanlara faydalı olacaq qədər böyük olsun. Çünki hədis-i şərif var. Hədis-i şərifdə deyir ki, insanların ən faydalısı insanlara faydalı olanlardır. Və xəyalınız Lirikin Lermorud kəndindəki bu orta məktəbin pəncərəsindən görünən o füsunkar mənzərə qədər gözəl olsun və hər zaman o zirvələrdə olmağınızı hər birinizə diləyirəm. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun.